Hər vaxtınız xeyir olsun əziz tamaşaçılarımız. Bu gündən etibarən Tərzim onda rubrikasında bəzi dəyişikliklər olacaq. Deməli belə, artıq məşhur qonağımızla birlikdə iştirak edən şəxsə hər şey sürpriz olacaq. Saç və makyajından tutmuş, geyim tərzinə qədər. Bu həftənin məşhur qonağı və mənim iç qonağım olan Nüşabə xanım artıq içəridədir. İş prosesi başlayıb. Gedək görək vəziyyət nə yerdədir. Salam Nüşabə xanım, xoş gəlmisiniz. Xoş gününüzə gələk, necəsiniz? Çox sağ olun. Gördüyüm qədər ilə artıq makyajı yekunlaşdırmaq üzrəsiz. Artıq make-upın sonuna yaxınlaşmışıq, tonlaşdırmadı, yəni rumyana vuracağım. Gördüyüm qədər ilə çox profesional alınır, konturlamanı belə edirsiniz hətta. Bacarım, əlimdən gəlir. Saçını necə etməyi düşünürsünüz? Paltarına baxacağım, saçını hazırlayacağım. Düşünürəm ki, yaxşı olacaq. Yəni gördüyüm qədər ilə çox yaxşı alınır. Belə deyim də, sizə bir sir açıqlayım. 10 il öncə mən stilist, göz arısı olmuşam. Onda gəlməyin boynuma. Neyinim? Amma 10 il işləmirəm. Baxıram ki, nəsə yadımda qalıb, nəsə eləyə bilirəm. Yox, çox yaxşı edirsiniz. Hətta yəni indiki stilistlərə rəqib belə ola bilərsiniz. O 100% əminliklə, arxayınlıqla deyirəm ki, mən istəsəm stilist ola bilərəm, ən yaxşı stilist. Uşaqda fərasətə bax. Maladəs sənə. Düzdür, bir çox müğənnilər bəzi-bəzi, necə deyim, sənətlə məşğul olublar, amma mən çoxlar kimi başqa işlərlə məşğul ola gəlib çıxmamışam bu yerə. Mənim öz sənətim olub, vizarist olmuşam, hər zaman əlimin zəhməti ilə pul qazanmışam. Sizlərə də onu arzulayıram ki, hər kəsə Allah halal ruzu qismət eləsin. Nüşabə xanım, sizə belə bir sual verim. Bəs məşhur simalardan kimsə makyaj etmək istəyərdiniz? Yox, heç kəs makyaj eləmək istəməzdim. Çünki çoxlarının üzündə maska var, alınmır, təbii çıxmır ona görə. Onu deyim ki, mən heç kəsə baxıb geyinmirəm. Ümumiyyətlə, mən öz tərzim var, öz istədiyimi özüm seçirəm, öz istəyimlə geyinirəm. Azərbaycanda mənim stilimə yaxın olan, yəni ruhuma belə yaxın olan Aygün Kazımovadır, bizim divamız, çox sevirəm o xanımı. Türkiyədə də hadisə. Bəs geyimini bəyənmədiyiniz hansısa məşhur sima var? O qədərdir ki. Çoxdur. Hansılar? Yüksək qanarlara toya gedirlər, amma ki pulu necə libasa xərcləmək lazım olduğunu bilmirlər. Kim bilir, bilir qəlbimin ağrısını, kim bilir? Valla, mən elə geyimlər alıram ki, çox ucuzdur, amma çox zövqlüdür. Hər kəs soruşur ki, bunu haradan almışsan, necə almışsan. Şərt o deyil ki, baha alasan, brend giyinəsən, xeyr. Şərt zövqdür. Və biraz da şarm olmalıdır. İndi şarm dükanda satılmır ki, alım gətirim, deyirəm sizə, neyiniyim, qurban olum. Bəzən deyirlər ki, filan butika, məni bəyənməyənlər həm də zəng eləyir ki, Nüşabə xanımın geyindiyi paltardan biz də istəyirik. Valla, bəyənmirsən mənim geyindiyimi, niyə istəyirsən geyinmək? Bəs sizcə saç və makyaj etmək daha rahatdır, yoxsa geyim stilini seçmək? Mənim üçün ikisi də rahatdır. Bacaran insan üçün heç nə çətin deyil. Yəni, gördüyüm qədər ilə makyaj mövzusunda doğrudan çox yaxşısınız, mən də çox bəyəndim. Düşünürəm ki, stilistimiz də yüksək qiymətləndirəcək bu makyajı. Yüksək qiymətləndirməlidir. Mən də düşünürəm ki, mən zamanda stilist olanda xanım əl öyrənir. Sizə uğurlar. İnşallah nəticəni sonunda da izləyicilərimizlə paylaşacağım. Çox sağ olun. Hər zaman baxımlı olun, gözəl olun. Şərt o demək deyil ki, pul xərcləyəsən salonda. Sadəcə olaraq bir balaca fen vurun, bir balaca tonlaşdırın, o da sizə gözəllik gətirəcək. Hər zaman gözəl olun, sevirəm sizi.
Gəldik çatdıq Tərzimonda rubrikasının sonuna. İstəyirəm ilk öncə sözü Nüşabə xanımın izləyicisi Zahidə xanıma verim. Ürəyinizcə oldumu dəyişim? Çox ürəyimcə oldu. Həddindən artıq bir neçə salamlara getmişəm. Hətta bu qədər yəni bəzənməyi görməmişəm. Çox tatlısın, güzəlsin, şəkərcimi baban senin. Yəni çox ürəyimcə deyə bilmirəm də o sözü. Yüksək, çox həddindən artıq. İstəyirəm indi isə sözü Kaftan Beauty-nin stilisti Lamiyə xanıma verim. Lamiyə xanım, siz necə dəyərləndirəcəksiniz dəyişimi? Valla belə deyim, artıq bu verilişlərdə bir çox tanımışlarım make-up etdiklərini gördüm, amma bu qədər mükəmməl edənini görməmişdim sözün düzü. Yəni, gözəl deyərdim. Var, xırda nüanslar var, amma ki, yəni, ümumilikdə götürsək, çox gözəldir. Nüşabə xanım, siz nə demək istəyirsiniz bu haqda? Mənə də çox xoş oldu sizin verilişdə iştirak eləmək. Bayaq da dedim ki, mən 10 il öncə vizaj stilist işləmişəm. Bu işin bilicisiyəm. Mənə çox maraqlıdır stilistimiz xırda nüans deyəndə nəyi nəzərdə tutdu. Elə mən də əslində sizə o sualı verəcəkdim ki, deyəsən vizajdan anlayışınız var və özünüz vurğuladınız. Xırda nüanslar belə deyim, məsələn, sol gözünə baxanda, məsələn, linerin qabağı, istər-istəməz orada biraz pozğunluqlar və səliqəsizlik var sol gözünə baxanda. Biraz tonlaşması, hə, bu dəqiqə sizin işiniz üçün yaxşıdır, amma professionallıq tərəfindən baxılanda biraz tonlaşmada və korreksiyada, bilmirəm, korreksiya eləməmişsiniz deyəsən, çox hiss eləmədim. O qədər gözə çarpmır, amma xanımın cizgilərinə görə biraz qabarıq etsəydiniz daha gözəl olardı. Mən düşünürəm ki, çalışdığım qədər xanımı profesionalcasına makyaj etdim və heç bir səliqəsizlik yoxdur. O əjdaha! O əjdaha! Xaricdə yenə peyda olur. Bunu tamaşaçılar özü də görə bilər, insanların gözləri tərəzidir. Mən öz işimə əminliklə cavabdehəm və da demək istəyirəm ki, mən 17 ildir ki, 17 il öncə başlamışam bu sənəti öyrənməyə, stilist vizajistliyi. Düşünürəm ki, o zamanlar hələ siz bu işlə məşğul deyildiniz. Yenə də öpürəm hər birinizə uğurlar arzulayıram. Mən hər işimdə belə mükəmməlcəsinə iştirak edirəm. Sizləri sevirəm. Hələlik. Sizin demək istədiyiniz? Vurğulaya bilərəm, bəli 17 il bundan qabaq etmişsiniz, amma 17 il öncə ilə indikinin make-upları eyni deyil, bunu da deyək. Heç əcdanın yeridir, keçmətlə bə. Çünki bugünün make-upu tam ayrı bir stildədir, 17 il bundan əvvəlin make-upları tam ayrı stildədir, amma yenə də o vaxt öyrəndiyiniz... Highlighter yox idi, highlighterdan istifadə eləmişəm, qrim yox idi, ondan istifadə eləmişəm, yəni müasir bir vizaj eləmişəm. Bir zəhmət edin, çünki hər gün salonlarda bəzənirsiniz, artıq bunu bilmək məcburiyyətindəsiniz. Amma yenə də saç makyaj və ümumi görünüm olaraq xanım, yəni bilmirəm hara gedir, yəni hara hazırlamışsınız xanımı? Mənim yemə lazımdır, elə mənə də lazımdır. Hara gedirsiz xanım, cüm axşamına getmirsiniz yəqin ki. Vur, vur, qədər bir daha, öldürməyən hər darbı güc verir bana. Məclisə gedir, tədbirə gedir, mən də ona görə xanımı bəzədim. Uğurlar, xanım özü də çox gözəldir, təşəkkür edirəm, mənə çox xoş oldu onu bəzəmək. Lamiyə xanım, siz Nüşabə xanımın əl işini neçə balla qiymətləndirərdiniz? Ümumi götürsəm saç, makyaj 10 bal üstündən 8. Mən özüm yaxşı bilirəm ki, mən neçə ballıq işə layiqli bir iş gördüm. Yenə də hər birimizə uğurlar arzulayıram. Mən stilistimizi də başa düşürəm. O düşündü ki, çox səhvlər tutacaq. Gördü ki, alınmadı. Ona görə də onun aqressiyasını da başa düşürəm. Rəqib gördü mən özünə. Mən də düşünürəm ki, mən o xanım üçün də, yəni təkcə bu sənət aləmində yox, musiqi dünyası yox, elə mən bu işdə də çıxlanır rəqibəm. Qatıldığınıza görə bir daha təşəkkür edirəm. İnşallah gələn həftə növbəti məşhur qonağımızla görüşmək ümidi ilə hələlik. Getdikləri məkanda hər kəsdən gözəl görsənmək bütün xanımların istəyidir, elə mənim kimi. Stilist Tünzalə Kərimova 20 ilə yaxındır ki, xanımların gözəlliyinə gözəllik qatır.